Yaxşıdır. Deyir mənə Coca-Cola alıb gətirə bilərsən? Zaman nə hayda? Deyir Coca-Cola alıb gətirə bilərsən. Lazeri. Sən Allah həkimsən. Ancaq düzdür, yalandan aladım onu burada ki, mən həkiməm. Get yalandan deyirsiniz nə olacaq ki? Ancaq həqiqi həkim olanlar var. Yəni mestra da həkim, mestra belə bir şey. Həkim sahəsində olan. Mən. Beyham, nə həkimisən? B, E, H, F, A. Nə həkimisən? Demirsiz. Nə həkimisiniz? Deyin bir dənə. Mən təcili yardımdayam. Sənin işin ağırdır Usir. Sən inan, babat da təcili yardımlar özün gəlib çatdırır axı. Mən Ozan bəy, Hermis, nə həkimisən? Sən Allah nə? Tibb bacısı. Hə elə. Ay maşallah. Tibb bacılar nə qədər mal doktoru. Nə doktoru? Baytar həkimiyəm. Məzələnsən deyəsən, mal doktoru. Aygün mənə gələr. İnanıram da biləm, bütün günü təcili yardıma zəng vuranda düz 2 saatdan sonra gəlir. Dal həkimi. Dal həkimi olmaz, Nazilə Babayeva mal həkimi olar. Sən də tarazadın. Dal həkimi olur. Aygün tək qalır. Yo, nənəsi ilə. Nənə ilə qalsan Aygün. Ürəkdən oxudun ha. Deyirəm də, deyirəm nənə ilə qalsan. Ürəkdən oxudun nədir? Sən özün mən nə deyəndə deyirəm, hə, düz deyirsən. Deyirəm ki, eyb ki, ruhum buradadır da. Görürsən hər şey. Nə deyir, düz deyir. Düzdür, onun mən. Yox, həqiqi mənim uşaqlar düz deyirəm. Amma nə deyirəmsə düz çıxır. Buna Düz yalan çıxır deyəndə deyir ki, hə, buna yalan deyəndə buna hissiyyat gəlir ki, bu adam ona yalan deyir. Hə, canımsın uşaqlar. Ha, indidən deyirəm biləsən. Düz onu mən, düzəlt onu mənə. Evlənəcəksən? Bəli. Elçi düşən var. Şey, Neçə yaşı var, harda qalır, haralıdır? Harda qalsan, dədə, harda qalırsan? Neçə yaşın var? Evin var? Evin zadın varmı qaqa? Deyəcək hə, bax pülləyəcək hə, evim də var. 5 dənə evim var, 3 dənə maşınım var. Amma xoşuma gəlir ondan. Xoşuma gəlir, yaxşı edirsən. Deyirəm evin eşiyin var, xanım sərt şey eləyir. Aygün xanım. Hər şeyim var. Samoletum var qaqa. Hər şeyim var deyəndə samoletum var qaqa. Bu samoletsuz heç kəsə getmir abi. Samolet olanlara gedir. Ən azından bir dənə uçağın olmalıdır. 30 nəfərli. Yox. Yox qaqa sən qaldın qardaşım. Sən gəldin qaqa, qaldın sən. İlişdin qaldın qardaşım. Sən bir daha bəxti sonrasını yarsan. Sonra xanım özü Hollywood ulduzlarını seçir. Hollywood ulduzları. Evimiz var, maşınımız var. Yox, qaqa, uçağın olmasa mümkünatı yox. Uç, acını gör. Bir dənə gül atın uşaqlar. Acını gör Ozan. Sağ ol ay Şirvanlı xanım. Sağ ol, sənə minnətdaram. Sən elə bayaqdan bura mən hədiyyəsən. Axırda bir də görürsən ki, Şirvanlı xanım 5-6 dənə evin var, 11-ini satasan. Marif sağ ol ay Marif, Hermes. Uşaqlar beni sev atın, qırmızı var bülbülü oxşayan, başda var tacda, ondan atın qaqoycu. Sağ ol ay. Gözdən uşaqlar 2 qatda atarsın, ürəklərin. Hay Allah. Bu uşaqlar, bu suyun içində vitamin var. Vitamin. Bu su içəndən sonra var ha. Bu su içəndən sonra şeyin orada bir oğlan var. Bu su ağ sudur. Bunu içməyin yolları var. Orada bir dənə TikToker var. Nə gülürsən hacı? Orada bir dənə TikToker var uşaqlar. Mirağadır da, Mirağadır kimdir? Mirağadır o. Suyu uşaqlar belə içirlər. Götürsən belə içirsən. Köy kişi su reklamı ilə, Coca-Cola reklamı ilə. Coca-Cola şirkəti yetim bilmir, onun içinə nə qatıb. Güya şu Coca-Cola'nın rəngi. Aygünü səsimə səs ver. Aygün deyir səsimə səs ver. Qaqa sən təyyarən yoxdur qardaşım. Sən qardaşım Ya, keç. Köpoğlu qala. Sən niyə qaçırdırsan? Denən keç bu tərəfə. Denən o mən Aygünə. Ada mənə yazır da mən şeyəm. Elçin özüm axıram, elçi. Nə yazıb? Ozan bəy, sizi böyük ürəyiniz var. Mehri xanım. Spasiba большое. Bax sənə bir dənə ürək göndərəcəm. Özdə hər adama ürək göndərmirəm amma mən. Hər adama mən ürək göndərmirəm ha, bax biləsən. Bu ürək elə bir eksklüziv olaraq sizə getdi. Vallahi billahi. Aygünlə Aslan ayrılır. Nömrə olar verəsiniz. Yox, yox qaqa. Xanımın nömrəsi olmaz. Hələ xanım gəncdir. Hələ sən onu tanı, sonra onun nömrəsini alıb verəcəm sənə. Keçin. Sən hələ xanımın yalandan deyil. Allah haqqı yazır. Allah hamd olsun yazırlar. İnşallah bax inanmırsan inşallah keçsin baxsın. Bax keçin baxın. Sən biraz xanımın qəlbini oğurlamalısan. Biraz xanımlar biraz nazlı olurlar. Xanımın nazlı olur. Onların nazını çək qaqa. Sən ona bir dənə gül buketi göndər. Dalıcan ona bir şokoladda karovka içində üzükdən müzükdən. Özünü öldür, dağa daşa elə. Hə, qaqa, qatarın olmasa da o get bir dənə qatar at. Sən Allah qatar xəstəsidir o. Minsin getsin. Nə yazır? Yaxşı Ozan. Hə, yəqin bu kimdirsə Aslan mən Aygünü incə mən Aygünü Əli, sən oğlansan qız qaqa. Nazil abla Aygün elmir hara dəstək olur. Qaqa sən get onun bir dənə qəlbini oğurla qardaşım. Get ona bax indidən bir dənə paket yolla, bir dənə gül paketi düzəltdir ağ çiçəyimdən. Ağ çiçəyimdən göndərə bilmirsənsə bir buradan nar paketi göndərə bilərik, nar. Narın deyirsə gülü zadı var. Aygün qəbul eləsən nar. Gül xoşlamıram. Allah Aygünü gözəl bəxti açsın. Amin. Bir dəqiqə o, bir dəqiqə hal-hazırda bir dəqiqə evlənəcək o. Bir dəqiqə mən onu hardan tapa? Ey Allah. Ürəyim tutdu ha qardaşım. O hardan Qarşı taparsan? tərəfə keç də, qarşı tərəfə keç ay baba. Qaqa. Xanım deyir keçsin bu yüzden. Biraz ciddi ol keç o yüzden. Mən gül xoşlamıram. Nə istəyirsən sən alsın keç. Qaqa biraz ciddi ol keç o yüzden. Keç yaz o görə keç ciddi. Nə yazmısan bura? Salam bir nəfər şəxsdə yazsın da mənə xahiş edirəm. Yeganə xanım bura şey zat görək sevgililər verişidir. Xahiş edirəm. Çıx buradan baş vurdan. Heç elə proqram atasan, evlənmə proqramı. Elənçə eləyəcəm. Eləyər ya. Vicdan haqqı. Hə eləyərəm. Sən də. Aparıcılardır. Hə, Aparıcılar. Ayşe, bilirsən nədən qorxuram? O verişi atacam, qorxuram sən məndən qabaq gedəcəksən. Yox, biz aparıcı olaq, evlənmə proqramı açaq. Hə. Nədir fikrin? Ancaq təsəvvür et ki, həqiqi eləmək olar elə. Musafir eləyəcəm inşallah. Yaxşı keçsin tapacam. Bahalı gəlir, bahalı. Altı bazar anca eləmək olar. Altı bazar nə araq şey, elçilik elə burada qovşağın inşallah. İnşallah həqiqi elə şey eləyin. İstəyirsiniz qoşulmaq istəyirsiniz bunun aparıcı qoy polnu stajı var. Neylə bahalı gəl. Mən şeydən qorxmuram. Qorxuram ki, Allahım dostum, bu aparıcı olar, sonra aparıcı elçi düşərlər apararlar. Yox, qaqaş əziyyət çəkir orada. Adam ondan qorxur. Sağ ol ay Şirvanlı xanım. İnşallah bu xanımdan başqa mənə hədiyyə atan yoxdur, Quran haqqı. Nə olar atın da, Hə, nə olur ki gül atanda? Hə. Güya maaşınızı almırsınız, güya pensiya almırsınız. Güya şey eləmirsiniz. Deyəcəklər hə Ozan işləmirəm. Ba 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 ba. Ba həkim xanımsan. O Hermes. Hermes. Bunu düzgün qoşun da uşaqlar. Niyə bloka atıb çıxarsın? Ha çıxarmır da əl çək də ay Allah mıxu çək də sən. Sağ ol ay xanım qutab atdı mənə. Allah nə yeyərəm ürəyim nə qutab istədi. Oy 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 oy. Zorat qutab. İnşallah sabah gələcəm Bakıya. Kim mənə yaxşı bir bax məclisə deyər gəl Ozan gəl bir qutab ye. Altı bazar evəmə bir 3 gün boş. Leyla çox sağ ol. Mənim sualımı oxu. Əli Məmmədov. Qaqa deyəsən bekarsan hə, qardaşım. Sənə and verirəm Allah, bekarsan qardaşım. İşləyib eləmirsən qaqa sən. Qoca Qartal yazım. Mix. Qoca Qartal nə yazmısan? Mıx nədir? Biraz ədəbli danış. Nə mıxı? Nə danışım? Mıx dediyim mən. Axşamınız xeyir olsun Gülü xanım, axşamınız xeyir. Uşaqlar mən mıx sözü dedim. Nə deyib? Ancaq Ozan nə? Ancaq Ozan bəy danışır. Siz niyə danışmırsınız? Danışır, qulaq asıram da. Qaqa yaz ora. Bax xanımın xəsiyyəti ağır da, tez-tez şey eləmə. Aygül sən də özünü biraz ağır apar. Hər şeyə hə demə. Niki nədir? Niki M, N. Biraz şey oldu, Aygün biraz özü belə xanım kimi şey oldu, gəl ağır, belə gəl naz elə. Denən yo, yo, lazım deyil. Ozan fikir Niyə verir. yo? Niyə yo? Ala sən əl üstü getmə, biraz naz elə. Mən uca tanırım. Yazıb Mən ki, nədir? sən bax, Əli Məmmədov, sən mənim oğlan ya qız olduğumu tapsan halaldır sənə. İkimizin canından düşün sən qızsan. Uca tanrı. Nə olub ki? Nədir problem? Uca tanrı deyil ki adı. Düzün de, sən qız xanımsan hə? Bilirəm də bekarsan, yemək zad bişirməmisən səhərə. Ona görə bəyəqdən bura şap-başap yazırsan. Halaldır. Sabah dur ərvə bir dənə yeməkdən zaddan bişir. Qalmısan burada mesaj yaza yaza. Get səhər uşaqlar dərsə gedəcək, yemək zad bişir. Sabaha kim yemək bişirib uşaqlar? Hazır yemək kim hazırlayıb? Düzün desən. Hamı deyəcək bax mən, bax yalana bax, hamı yazacaq ki mən. Bax, İndi o gözləyim, bişirmişəm. Nə bişirmisən? Hayır. Bilirəm sən nar pişirin, mən, Ramil. Nə bişirmisən? Uşaqlar, bizdə var hazır yemək. Bu istərsən ha 3-4 günün yeməyini havadan bişirirsən. Allah haqqı mən halal olsun çata. Uşaqlar bir dənə yazın görüm kim haralıdır. Bax elə bilə. Kim hardan? Hamı yazsın. Maraqlıdır. Görüm kim hardandır. Kim hardandır görüm uşaqlar. Bizim böyüyək yemək yemirlər. Bizim